Qırğızıstanda keçirilmiş prezident seçkilərində 900 mindən çox seçici, hakim Sosial Demokrat Partiyasının namizədi 59 yaşlı Sooronbay Jeenbekova səs verib. Bu barədə Qırğızıstan Mərkəzi Seçki Komissiyonu məlumat verib. Son hesablamalara görə səs vermədə 1 milyon 692 min nəfər iştirak edib. Onlardan 917 mini Sooronbay Jeenbekovun lehinə səs verib. Beləliklə Sooronbay Jeenbekov 55%-ə yaxın səs qazanıb. Məlumatda belə deyilir. Qırğızıstan prezidentliyinə namizəd qələbə üçün birinci turda 50% üstəgəl bir səs toplamalıdır. Ölkə qanunvericiliyinə əsasən Qırğızıstan Mərkəzi Seçki Komissiyonu 20 gün ərzində seçkilərin yekun nəticələrini elan etməlidir. Qeyd edək ki, prezident postuna 11 namizəd iddialıdır. Səlahiyyət müddəti Azərin 10-unda başa çatacaq Qırğızıstanın prezidenti Almazbek Atambayev anayasaya əsasən namizədliyini irəli sürməyib. Səs verməyə qədər ölkənin sabiq baş nazirləri, Sosial Demokrat Partiyasının namizədi Sooronbay Jeenbekov və müxalifət liderlərindən Omurbek Babanovun şansı yüksək qiymətləndirilirdi.